Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində parka yaxın binalarda yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlib, ümumi sahəsi 75 kvadrat metrdir. Mənzilimiz əşyalı, qupçalı mənzildir. Bura mənzilin zal hissəsidir. Giriş qapıdan təqdim edeyim. Mənzilimiz əşyalı, qupçalıdır. Bura giriş qapısıdır. Girişdə belə bir yer var şkaf yığmağa. Sanitar qovşaqlar ayrı-ayrıdır. Bütün otaqlara pəncərə düşür, yəni birinci gün işığı. Sanitar qovşaq ayrı-ayrıdır. Bura mənzilin mətbəx hissəsidir. Mətbəx olduğu kimi yerində qalıb. Mərkəzi istilik sistemidir. Bura eyvandır. Mənzilin yataq otağı. Mənzilimiz əşyalı satılır, əşyalı qupçalıdır. Bura zal hissəsidir. Qiymət 102 min manat təşkil edir. Kondisioner də var. Bu da növbəti otaq. Gördüyünüz kimi bütün otaqların pəncərəsi var. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.